Açıqdır. Mən özümün şeirlərim olmağına baxmayaraq, istəyirəm bu verilişə giriş üçün çox sevdiyim bir şairin şeirini deyim. Bu bizim hamımızın tanıdığı, sevdiyi Mikail Müşfiqin Yenə Oba olaydı. O şiir çoxdur. O demək olar ki, o kompozisiya qədər böyükdür, iridir. Mən bunun hamısını yox, ixtisar şəklində deyəcəm. Yenə oba olaydı. Yenə yığışaraq siz o bağa gələydiniz. Biz də muradımızca fələkdən kamalıydıq. Sizə qonşu olaydıq. Yenə o bağ olaydı. Səni tez-tez görəydim. Qələmə söz verəydim. Hər gün bir yeni nəğmə, hər gün bir yeni ilham. Yazaydım səhər, axşam. Yenə o bağ olaydı. Yenə sizə gələydik, danışaydıq, güləydik. Ürkək baxışlarınla könlümü dindirəydin. Məni sevindirəydin. Gizli söhbət açaydıq ruhun ehtiyacından. Qardaşımla, bacımla çəkinərək çox zaman söhbəti dəyişəydim. Mənimlə əyişəydin. Yenə də bir vuraydı qəlbimiz gizli-gizli. Sən ey əsmər bənzli. Bu yaz bir başqa yazdı. Bu yaz daha da xoşdur. Vay o qəlbə ki boşdur. Hər üfüqdə bir həvəs, hər bucaqda bir umud. İnsanlar daha məsud, duyğular daha incə, fikirlər daha dərin, ürəklər daha sərin. İnsanların vüqarı, tələbi daha yüksək. Yolumuzdan daş kəsək, təmizlənmiş biraz da, ellərin kefi sazdı. Bu yaz başqa bir yazdı. Yenə o bağ olaydı. Yenə o qumlu sahil. Sular ötəydi dil-dil. Saçın kimi qıvrılan dalğalara dalıydım. Dalıb ilham alaydım. Əndamını həvəslə qucaqlarkən dalğalar, qəlbimdə qasırğalar, fırtınalar coşaydı. Qısqancılıqlar doğaydı, məni hirsim boğaydı. Cumub alaydım səni dalğaların əlindən, yapışaydım belindən. Xəyalımız üzəydi sevda dənizlərində, ləpələr üzərində. İlhamımın yelkəni zərrin saçın olaydı, sular xırçın olaydı. Cumub alaydım səni dalğaların əlindən. Bu nə gözəl
şiirdi. Bu ne güzel mənzərə. Gəlin baxın Xəzərə. Çıxalım bu zovnada kiçik qayalıqlara, seyr edərim bir ara. Gecələr sayrışarkən ulduzlar lalə kimi, işıqlar zalə kimi cilənib dağlarkən ətrafa damla damla, ən yaxın bir adamla nə gözəldir dinləmək surarın nəğməsini, təbiətin səsini, nə gözəldir dinləmək isti yay fəsilləri, bu qumlu sahilləri, nə gözəldir səhərlər bizim böyük ruhumuz, aşıqlaşan duyğumuz. Yenə o bağ olaydı, yenə o bağ olaydı, yenə sizə gələydik, danışaydıq, güləydik. Yenə o bağ olaydı, səni tez-tez görəydim, qələmə söz verəydim. Arzuya bax sevgilim, tellərindən incəmi, söylə ürəyin kimi, yenə oba olaydı. Teşekkür ederim. Çok sağ olun. Minnətdaram. Xamirə xanım, çox gözəl bir şeir idi. Bəli, hamının dilinin əzbəri olan bu şeir Müşfiqdən gəldi. Müşfiq də ruh